acısına, kanla cevap ver eşkana. İki ders gel, möçem dayan, möçem dayan. Ya da dol, ya candan kes, ya candan kes. İki yoldan birini seç, birini seç. Azatlığın şerbetiniz, şerbetiniz. İki ders gel, möçem dayan, möçem dayan. Azatlığın şerbetiniz, şerbetiniz. İki ders gel, möçem dayan, möçem dayan. Allahverdiyev Vüsal Tahiroğlu 16 avqust 1988-ci ildə Qubadlı rayonunda anadan olub. 31 avqust 1993-cü ildə 5 yaşında olarkən məcburi köçkün kimi Sumqayıt şəhərində məskunlaşıblar. 1995-ci ildə Sumqayıt şəhər 23 saylı tam orta məktəbin 1-ci sinfinə gedib. 2004-cü ildə həmin məktəbin 9-cu sinfini bitirib. Qubadlı rayon 2 saylı tam orta məktəbə gedib və 2006-cı ildə həmin məktəbin 11-ci sinfini bitirib. Kooperasiya Universitetinin Maliyyə və Kredit Fakültəsinə daxil olub və həmin universiteti bitirib. 2010-2011-ci illərdə Gəncə şəhərində yerləşən en saylı hərbi hissədə həqiqi hərbi xidmət keçib. 2012-2015-ci illərdə Unibank Kommersiya Bankında istehlak krediti üzrə aparıcı mütəxəssis vəzifəsində çalışıb. Daha sonra Kontakton mağazalar şəbəkəsində kredit mütəxəssisi kimi çalışıb. 2020-ci ildən Kapital Bankda bir kart bank olmayan kredit təşkilatı MMC-nin 20 saylı filialının müdir vəzifəsində işləyib. 14 iyul 2020-ci ildə Tovuz hadisələrində General-Mayor Polat Həşimov şəhid olandan sonra səfərbərlik və hərbi xidmətə çağırış üzrə Qubadlı rayon şöbəsinə müraciət edib və könüllü olaraq yazılıb. 27 sentyabr 2020-ci ildə əks hücumla başlayan vətən müharibəsinə 1 oktyabr 2020-ci ildə könüllü olaraq gedib. Cəbrayıl istiqamətində həmlə bölüyünün tərkibində döyüşlərdə iştirak edib və 4 günlük mühasirədə qaldıqları vaxt böyük şücaət göstərərək yaralı və şəhidlərimizi döyüş mövqeyindən çıxartmağa müvəffəq olub. Sonuncu yaralı komandirini döyüş mövqeyindən çıxardan zaman komandiri ağır yaralı olduğu üçün Vüsala onu bıraxıb getməyini desə də Vüsalın cavabı o olub ki, ya ikimiz bir yerdə şəhid olacağıq, ya da buradan çıxacağıq. Həmin döyüşdən sağ çıxıb komandiri hərbi hospitala çatdırsalar da komandir şəhid olub. Sonra Füzuli rayonu Seyid Əhmədli istiqamətində döyüşlərdə iştirak edib. Füzuli Xocabənd istiqamətində döyüşüb. Döyüş yoldaşları Vüsalın onları döyüşə necə ruhlandırması barədə qürurla danışıb. Deyirlər ki, Vüsal hər zaman deyirdi, bir işin sonu şəhidlikdirsə, o işdən niyə qorxmalıyıq? Son döyüşü 30 oktyabr 2020-ci ildə Xocavənd istiqamətində hücum zamanı döyüş yoldaşlarını ölümdən xilas etmək üçün düşmən tərəfin partlatmaq istədiyi mərminin üstünə atılaraq döyüş yoldaşlarının ölümdən xilas edib qəhrəmancasına şəhidlik zirvəsinə ucalıb. Daha sonra Sumqayıt şəhərində yerləşən Şəhidlər xiyabanında dəfn olunub. Ölümündən sonra Azərbaycan Respublikası Prezidentinin dekabr 2020-ci il sərəncamı ilə Vətən uğrunda medalı, döyüşdə fərqlənməyə görə medalı, Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Atası Allahverdiyev Tahir Qafaroğlu 1-ci Qarabağ müharibəsi veteranıdır. Əmisi Allahverdiyev Mahir Qafaroğlu ehtiyatda olan zabitdir. Xidməti vəzifə borcunu yerinə yetirərkən yaralanıb, ikinci qrup əlil olmuş, ikinci vətən müharibəsinə də könüllü gedib. Dayısı Aliyev Akif Hümbətoğlu, 1-ci Qarabağ müharibəsi veteranı, ikinci qrup Qarabağ əlilidir. Ailədə bir qardaş, bir bacı idilər. Subay idi.